Mən ilk öncə qələbə münasibəti ilə bütün xalqımızı səmimi qəlbdən təbrik edirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allah şəfa versin tezliklə inşallah. Valla bu döyüş, onu deyə bilərəm ki, ilk öncə xalqımızın milli kimliyini, milli ruhumuzu özümüzə qaytardı. Yəni Allah xalqımızdan razı olsun. Döyüşdə biz hər zaman xalqın dəstəyini görürdük. Allah hər kəsdən razı olsun. Döyüş təəssüratları Kərbəlayı. Mən onu sözlə ifadə eləmək biraz çətindir. Adam çox çətinlik çəkir. Döyüşün ilk günlərində Talış Suqovuşan istiqamətində olduq. Daha sonra bizi gətirdilər Füzuli cəhbəsinə, Cəbrail Füzuli istiqamətində. Orada bizim Bakı Füzuli Xocalı Xocabənd yolunun alınmasında, sonra Köndələn çay istiqamətində, Köndələn çay üzərindəki postda orada döyüşlərimiz oldu. Daha sonra Xocabənd Şuşa istiqamətində hərəkət etdik. Və nəhayət qələbə günü biz Laçın yolundaydıq, noyabr ayının 10-u. Bugünkü gündə də Allah hamdan razı olsun, sağ olsunlar, hörmət edirlər, qazilərimizi, şəhidlərimizi yad edirlər, qurbanlar kəsilir, Allah qəbul etsin, Allah hər kəsdən razı olsun.